son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Prezident İlham Əliyev vətən müharibəsi şəhidlərinin xatirəsinin yad edilməsi haqqında sərəncam imzalayıb. Yeni Sabah xəbər verir ki, sərəncamla Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq, canlılarını Azərbaycan Respublikasının ərazi bütövlüyü yolunda qurban vermiş vətən müharibəsi şəhidlərinin əziz xatirəsini yad etmək məqsədi ilə qərar alınıb. 1. Azərbaycan Respublikasında vətən müharibəsi şəhidlərinin xatirəsini yad etmək məqsədi ilə 2020-ci il dekabrın 4-də saat 12-də 1 dəqiqəli sükut elan edilsin. 2. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycana səfər edəcək. Redaktor Nöqtaz xəbər verir ki, Türkiyə Prezidentinin dekabrın 10-da Bakıda keçiriləcək Qələbə paradında iştirak edəcəyi gözlənilir. Xatırladaq ki, Azərbaycan Silahlı Qüvvələrinin vətən müharibəsindəki tarixi qələbəsi münasibətilə dekabrın 10-da Bakının Azadlıq Meydanında hərbi parad keçiriləcək. Qarabağ Regional Ədliyyə İdarəsinin yurisdiksiyasına Xankəndi şəhəri, Şuşa, Zəngilan, Xocavənd, Xocalı, Qubadlı, Laçın, Ağdam, Cəbrayıl, Füzuli və Kəlbəcər rayonları daxildir. Redaktor Nöqtazın məlumatına görə, bunu Ədliyyə Nazirliyinin Facebook səhifəsində canlı yayımda Nazirliyin Təşkilat Nəzarət Baş İdarəsinin rəis müavini Sübhü Kazımov deyib. Onun sözlərinə görə Ədliyyə Nazirliyinin Qarabağ Regional Ədliyyə İdarəsinin kadrlarla komplektləşdirilməsi işlərinə başlanıb. İşğaldan azad edilən rayonların komendantları ilə əlaqə saxlanılıb və sıx əməkdaşlıq edilir. Hazırda nəinki həmin rayonlardan olan ədliyyə əməkdaşları, Bakıdan və digər bölgələrdən olan əməkdaşlar da orada fəaliyyətini davam etdirmək arzusu ilə çoxsaylı müraciətlər edir. Çalışacaq ki, qısa müddət ərzində idarənin kadr komplektləşdirilməsini başa çatdıraq. Ermənistan baş nazirinin arvadı Anna Akopyan erməni vətəndaşları tərəfindən ölümlə təhdid edilir. Axar nöqtəsi xəbər verir ki, buna səbəb Akopyanın döyüşdə ölən erməni əskəri ailəsinin ziyarəti zamanı çəkilən şəkil olub. Fotoda aydın görünür ki, ölən hərbçinin anası ağladığı zaman Akopyan qadının yanında əyləşdiyinə baxmayaraq diqqətini telefonuna cəmləyib. Akopyanın bu yersiz davranışından sonra erməni sosial şəbəkə istifadəçiləri onu ölümlə təhdid etməyə başlayıblar. Vətən müharibəsində silahlı qüvvələrimizin 2783 nəfər hərbi qulluqçusu həlak olmuşdur. Onların sırasında 103 nəfər hərbi qulluqçunun DNT analiz metodu ilə şəxsiyyətinin müəyyən edilməsi üzrə işlər davam etdirilir. 100 nəfərdən artıq hərbi qulluqçumuz isə itkin düşmüş hesab olunur. Onların tapılıb ailələrinə məlumat verilməsi üçün zəruri tədbirlər görülür. Hazırda 1245 nəfər hərbi qulluqçumuzun tibb müəssisələrində müalicəsi davam edir. Həlak olan hərbi qulluqçuların adları, təvəllüdü, rütbəsi və keçdiyi döyüş yolu barədə təfərrüatlı məlumatlar əlavə olaraq ölkə ictimaiyyətinə təqdim olunacaqdır. Aidiyyatlı dövlət qurumlarının əməkdaşlarından ibarət komissiya bu istiqamətdə fəaliyyət göstərir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Ukraynanın beynəlxalq hava yolları avia şirkəti Bakı-Kiyev marşrutu üzrə 3 chester reysi yerinə yetirəcək. Milli Nöqtəs xəbər verir ki, bunu trendə Heydər Əliyev beynəlxalq aeroportundan bildiriblər. Uçuşlar dekabrın 14-dən 28-inə dək həftədə bir dəfə birinci günlər həyata keçiriləcək. Reyslərə Heydər Əliyev beynəlxalq aeroportunun birinci terminalında xidmət göstəriləcək. Qeyd edilən charter uçuşları yalnız Ukrayna vətəndaşlığı və ya Ukraynaya giriş hüququ olan, həmçinin COVID-19 testindən keçərək mənfi nəticə əldə edən sərnişinlərin daşınması üçün nəzərdə tutulub. Laçın şəhəri artıq bizdədir.
Lakin üç tərəfli bəyanatda təsdiq olunduğu kimi, Qarabağ bölgəsini Ermənistanla birləşdirə biləcək yeni bir yol olmalıdır. Bu yol təbii ki, Azərbaycan razılığı ilə tikiləcək. Bu sözləri redaktor Nöqtaza açıqlamasında politolog Tofiq Abbasov deyib. O bildirib ki, yeni dəhliz Laçın şəhərinin daxilindən keçəcəksə, o Azərbaycana qətiyyən lazım deyil. Çünki Laçın şəhəri sırf Azərbaycan ərazisidir. Orada ancaq azərbaycanlılar yaşayacaq. Ermənilər də özlərini normal apara bilərlərsə, bizim qanunlara, konstitusiyaya ehtiramla yanaşacaqlarsa, orada yaşaya bilərlər. Ancaq bu dəhliz Qarabağ bölgəsinin dağlıq hissəsində yaşayan erməni azlığı ilə Ermənistan arasında əlaqələrin qurulmasına xidmət edəcəksə, o gərək elə bir yerdən keçsin ki, azərbaycanlıların yaşadıqları ərazilərdə heç bir problem yaratmasın. Ali Baş Komandan xüsusilə qeyd etdi ki, dəhlizin eni 5 kilometr civarında olmalıdır. Məlumdur ki, ermənilər nataraz bir millətdir. Onlar artıq öz dərslərini aldıqdan sonra yaxşı vəziyyətdə deyillər. Amma bundan sonra düşmənin nələrə əl atacağını bilmirik. Bütün bunların qarşısını almaq üçün çox düzgün bir qərar qəbul olunub ki, bu dəhliz elə bir yerdən keçsin ki, bizim soydaşlarımız üçün heç bir problem yaratmasın. Ermənistan Qarabağda əsir və girov düşən şəxslərin geri qaytarılması prosesində hamının hamıya prinsipinin tətbiq edilməsinə razılıq verib. Ermənistanın baş nazirinin müavini Tigran Avinyan bunu Rusiyanın Ermənistandakı səfiri Sergey Koprikin ilə görüşündə deyib. Bu barədə hökumətin mətbuat xidməti məlumat yayıb. Bununla yanaşı, o əsirlərin geri qaytarılması üçün yeni mexanizmlər yaratmağı təklif edib. Əsirlərin heç bir şərt irəli sürülmədən dərhal qaytarılması üzrə bir mexanizm yaradılması təklif olunur, deyə Avinyan qeyd edib. Müharibədə ağır məğlubiyyətə uğrayan ölkənin rəsmisi, atəşkəsin yaradılmasında vasitəçi kimi çıxış edən Rusiya tərəfinə təşəkkür edib. Baş nazirin müavini deyib ki, əsirlərin geri qaytarılması, itkin düşənlərin və ölənlərin cəsədlərinin axtarışı ilə bağlı məsələlər Ermənistan hökumətinin gündəmindədir və prosesi sürətləndirmək üçün hər şey edilir. Xatırladaq ki, noyabrın 10-da Azərbaycan Prezidenti, Ermənistan Baş Naziri və Rusiya Prezidentinin imzaladığı üç tərəfli bəyanatın 8-ci bəndində bu müddəa əhatə edirdi. Hərbi əsirlər, girovlar və digər saxlanılan şəxslərin habilə cəsədləri mübadiləsi həyata keçirilir. Prezident İlham Əliyev bir qrup hərbi qulluqçunun səfərbərliyi üzrə hərbi xidmətdən təxris edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 1 dekabr tarixli sərəncam imzalayıb. Milli Nöqtaz'ın əldə etdiyi məlumata görə, bu qərar Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 28 sentyabr tarixli 2280 nömrəli sərəncamına əsasən ehtiyatdan hərbi xidmətə çağırılmış bütün hərbi qulluqçulara, o cümlədən zabitlərə də şamil edilir. Xatırladaq ki, Prezident İlham Əliyevin 2020-ci il 1 dekabr tarixli sərəncamında deyilir. 1. Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 28 sentyabr tarixli 2280 nömrəli sərəncamına əsasən hərbi xidmətə çağırılmış aşağıdakı kateqoriyadan olan hərbi qulluqçular 2020-ci il dekabrın 2-sindən səfərbərlik üzrə hərbi xidmətdən təxris edilsinlər. 1.1. 3 və ya daha çox uşağı olan 1.2. Himayəsində 1-ci dərəcə əlilliyi müəyyən edilmiş şəxs olan, 1.3. Himayəsində yetkinlik yaşına çatmayan bacısı və ya qardaşı olan, 1.4. Ailənin tək övladı olan, 1.5. Ataları və ya qardaşları döyüş əməliyyatları, habilə hərbi xidmət üzrə vəzifələrinin icrası zamanı həlak olmuş və ya vəfat etmiş, 1.6. Döyüş əməliyyatları zamanı yaralanmış, habilə hərbi həkim komissiyaları tərəfindən dinc dövrdə hərbi xidmətə yararsız, müharibə dövründə məhdud yararlı sayılan 1.7. Yaxın qohumları Ermənistan Respublikasının hərbi təxribatları və Azərbaycan Respublikasının ərazilərini atəşə tutması nəticəsində həlak olan 1.8. Mülkiyyət və təşkilatı hüquqi formasından asılı olmayaraq dövlət qeydiyyatına alınmış, fəaliyyətinə xüsusi razılıq verilmiş və akreditasiya olunmuş təhsil müəssisələrində, eləcə də onların filiallarında, Azərbaycan Milli Elmlər Akademiyasında və Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2010-cu il 14 dekabr tarixli 235 nömrəli qərarı ilə təsdiq edilmiş doktoranturalar yaradılan Azərbaycan Respublikasının ali təhsil müəssisələrinin və elmi təşkilatların siyasında nəzərdə tutulmuş D
digər elmi təşkilatlarda, əyani təhsil alma formasında, bakalavriyatda, magistraturada, doktoranturada, əsas tip təhsili və rezidenturada təhsil alan. 2. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. 3. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir. ...44 günlük müharibə 10 noyabrda imzalanan 3 tərəfli sazişlə başa çatsa da onun fəsadları həldə davam edir. Hazırda ən çox narahatlıq doğuran hərbçilərin və ərazidə xidmət göstərən mülki şəxslərin minaya düşmə ehtimalıdır. Maraqlıdır, Ermənistan minalanmış ərazilərin xəritəsini Azərbaycana təqdim edə bilər... Məsələni Yeni Sabah nöqtaza şərh edən hərbi ekspert, ehtiyatda olan polkovnik Şar Ramaldanov qeyd edib ki, beynəlxalq hüquq normalarına əsasən ərazinin minalayan dövlət və ya şirkət onun sənədləşməsini aparmalıdır. Əgər sözü gedən ərazidə bir müddət sonra başqa bir dövlət tərəfindən təmizləmə əməliyyatı aparılarsa, həmin sənədlər təqdim olunmalıdır. Bu praktika dünyada var, ancaq biraz da reallığı görmək lazımdır. Ermənistan indiyədək hansı hüquq normalarını yerinə yetirib ki, bunu da etsin. Erməni tərəfi qanunda nəzərdə tutulan neçə bənd varsa, demək olar ki, hamısını pozub. Ona görə də düşünmürəm ki, Ermənistan minalı ərazilərin xəritəsini bizə təqdim etsin. Lakin Rusiya sülh məramlı qüvvələrinin müraciətindən sonra onların müəyyən sənədləri verə biləcəyini də istisna etmirəm. Bu xəritə isə daha çox sülh məramlı qüvvələrin cavabdeh olduğu ərazilərlə bağlı olar. Polkovnik Ermənistanda hökm sürən gərginlik səbəbiylə gələcəkdə vəziyyətin dəyişə biləcəyini də diqqətə çatdırıb. Məlumdur ki, hazırda Ermənistanda müəyyən aksiyalar keçirilir, vəziyyət qarışır. Biz onların baş nazirinin Azərbaycanla bağlı məsələlərə verdiyi reaksiyaları görürük. Düşünürəm ki, bir müddət sonra Ermənistanda hakimiyyət dəyişiklik olsa və yaxud ölkənin hadisələrə yanaşma tərzi dəyişsə, minalanmış ərazilərin xəritəsini əldə etmək mümkün olar. Əlbəttə, hazırda bu məsələ geniş müzakirə olunur. Adiyyatı qurumlara müraciət edilir. Lazım olan hüquqi baza yaradılır. Nəticənin necə və nə vaxt olacağı isə bir müddət sonra biləcəyik.